Ermeni medyasının yazdığına göre hakim partiya dua edilmişi Xarici İşlər Nazirləri Ceyhun Bayramov ve Ararat Mirzoyan arasındaki danışıqlardan sonra heç bir sənəd imzalanmasın. Dünən Ermənistan parlamentində Paşinyan deyib ki, hər şey belə getsə mən çox sevinərəm, pis deyil, yaxşı xəbərdir. Lakin Vətəndaş Müqaviləsi partiyasının nə baş verə biləcəyindən az çox xəbərdar olan üzvləri dua edilmişlər ki, Vaşinqtonda heç bir sənəd imzalanmasın. Çünki Kreml buna əsəbi reaksiya verəcək və bu addım Amerika Birləşmiş Ştatları ilə Rusiya qarşı durmasında yeni müharibəyə gətirib çıxaracaq. Ermənistan isə bundan qələbə ilə çıxa bilməyəcək. Paşinyan isə bunun bədəlini çox baha ödəməli olacaq deyə erməni mediası bildirib. Məlum olduğu kimi iyunun 1-də Kişinyovda Ermənistan və Azərbaycan liderlərinin də iştirak edəcəyi Avropa Siyasi Birliyinin sammiti keçiriləcək. İrəvan hesab edir ki, iyunun 1-də Kişinyovda keçirilən sammitdə hansısa sənəd imzalana bilər. Bunun Moskvanın reaksiyası ilə necə əlaqəli olduğu isə aydın deyil deyə media qeyd edib.